deyirlər. Zəfər bayramınız mübarək olsun. Belə tarixi qələbələrimiz çox olsun inşallah. Zəfərə gedən yoldan başlasaq, Zəfər bayramı gedən yola qədər biz aprel döyüşlərindən keçdik. 2016-cı ildə aprel döyüşləri baş verdi. Aprel döyüşləri nəticəsində Azərbaycan ordusu Lələtəpə yüksəkliyi, Talış yüksəkliyini düşməndən azad etdi və düşmən artıq aprel döyüşlərində bizim ordunun gücünə və onun nə qədər qüdrətli olduğunu artıq görmüşdü. 2016-cı ildən 2020-ci ilə qədər düşmən cəbhə boyu zonada təxribatlar törədirdi, tez-tez münaqişələr baş verirdi. 2020-ci ilin iyul ayında Tovuz döyüşləri baş verdi. Artıq düşmən azğınlaşmışdı, Tovuza baskın eləmək istəyirdi və burada bizim 12 nəfər hərbiçimiz, bir nəfər mülki şəxs həlak oldu və hamımızın çox yaxşı tanıdığı Polad Həşimov da Tovuz döyüşlərinin şəhidi oldu və həmin döyüşlərdən sonra İlqar Mirzəyev və Polad Həşimov milli qəhrəman adına layiq görüldü. Polad Həşimovun həlak olması artıq Azərbaycan xalqının və Azərbaycan hərbiçilərinin hiddətinə səbəb olmuşdu. Artıq xalq və hərbiçilər, bütün əhali müharibə istəyirdilər. 27 sentyabr 2020-ci ildə artıq xalqın gözlədiyi o an yetişdi. Cənab Prezident fərman imzaladı, bütün cəbhə boyu ərazilərdə döyüşlər başladı. Döyüşlər başlayandan Azərbaycan ordusu uğurlu hərbi əməliyyatlara atıldı və ilk olaraq Suqovuşan, arxasında isə ilk rayon mərkəzi kimi Cəbrayili düşməndən azad etdi. Azərbaycan ordusu cəbhə zonasında apardığı əməliyyatlar nəticəsində artıq erməni ordusunun məğlub edilməz nifi aradan qalxmışdı və bu qələbənin ən böyüyü Şuşada baş verdi. 8 noyabr, məhz biz bugünü 8 noyabr qələbə günü kimi qeyd edirik. Əslində münaqişə 10 noyabrda bəyannamə imzalanaraq başa çatmışdı. Lakin Mustafa Kemal Atatürk'ün doğulması ilə, anım günü ilə əlaqədar elə Şuşa şəhərinin azad olunması daha uyğun hesab olunaraq elə 8 noyabr qələbə günü kimi qeyd olunmağa başladı. Şuşa zəfərindən sonra artıq 10 noyabrda bəyannamə imzaladı. Üç tərəfli bəyannaməyə görə Azərbaycan torpaqlarında bütün ərazilərinin çıxarılmasına söz verilmişdi. O bəyannamədə də imzalanmışdı bu qərar. Lakin ermənilər Azərbaycan torpaqlarının suverenliyi üçün digər əraziləri boşaltmadılar. 2023-cü ildə sentyabrın 19-unda antiterror əməliyyatları həyata keçirildi. Antiterror əməliyyatları nəticəsində Xocalı, Xankəndi, Xocavənd azad olundu və bütün Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. Azərbaycan ərazi bütövlüyü bərpa olundan sonra artıq Azərbaycan ərazisində tikinti, quruculuq işləri davam edir. Günü bugün də davam etməkdədir. İlk olaraq azad qayıdış Cəbrayilin Cocuq Mərcanlı kəndindən başlamışdı. Böyük qayıdış isə Zəngilanın Ağalı kəndindən başlayaraq hal-hazırda da böyük qayıdış davam etməkdədir. Ağdama və digər Ağdamın kəndlərinə də əhalimiz hər il köç davam edir. Bunun özü qürur verici bir andır. Biz bu qələbənin qazanılmasına görə Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirik. Onların valideynlərinə Allahdan can sağlığı nəsib eləsin diləyirik. Allah hərbiçilərimizi qorusun. Biz onların qanı və canı sayəsində biz artıq Şuşada, Xankəndidə, digər ərazilərə sərbəst şəkildə ziyarət edə bilirik. 8 noyabr qələbəsi Azərbaycan xalqının demək olar ki, illərlə, əsrlərlə gözlədiyi qələbədir. Çünki biz bu tarixə qədər ancaq torpaqlarımızı kimlərsiz vasitəsilə zəbtini görmüşük. Amma 8 noyabrda artıq biz tarix yazdıq.
Biz böyük millət olduğumuzu göstərdik. Biz böyük xalq olduğumuzu göstərdik. Arzu edirəm ki, Azərbaycan xalqının belə zəfər bayramları daha da çox olsun. Əziz uşaqlar, siz bu zəfər tarixinin canlı şahidlərisiniz. Siz gələcək nəsilə bu tarixi sizlər məlumat verməlisiniz ki, bizim yaşadığımız dövrdə 2020-ci ildə Azərbaycan ordusu böyük və parlaq qələbə qazanmışdır. Bu qələbə illər, əsrlər keçsə də Azərbaycan xalqının, Azərbaycan millətinin yaddaşından heç vaxt silinməyəcək. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Bayramınız mübarək olsun əziz valideynlər, əziz şagirdlər. Hər birinizi təbrik edirəm. Zəfər bayramınız mübarəkdir.